Yox. Xeyr müəllim, işləmişdim. Yoxdur, gedirəm. Gedirəm qabağa. Bu səhifədə problem var mı? Yoxdur. Dedim, not olma kimi vermişdiniz da. İki dənə Ay, başlıq sağ ol, vermişdim. edəmiyim. İki başlıq vermişdim. Bəli, bəli. Mən Bəli, bəli. irrasional adətlər bilirəm. Mən məsəl üçün mənə lazımdır 10-cu sualı kim qəşəng eləyib. Bax, məsəl 10-cu sualını qəşəng həll yollar. Bir dənə onu eləyin zəhmət olmasa. Mən sizə nümunə ilə göstərəcəm onu daha qəşəng yollar. Arzu müəllimə, mənim bax onda çox çətinliyim var. Mən Öyrənmək də onu aparatım yazıyorum. biraz Mən də eksik onu istəyərdim müəllimə olur. başa Bax, bunu salarsınız. Mən de bir kez deyirəm yazmamışam. müəllimə. Deyir A və B irrasional ədəddir. Amma A çıx B sıfırdan fərqli rasionaldır. Təsəvvürün ki, aya deyirəm kök altda, məsəl üçün deyirəm ha. Aya deyirəm, bunların fərqi rasionaldır ha. Aya deyirəm kök altda, məsələn, 3, üstəgəl 2, B-yə deyirəm kök altda 3, minus 2. Həqiqətən də bunlar bir-birindən çıxanda görürsünüzmü ki, yaranacaqdır nə? Cavab 4. 4 də rasionaldır. Birinci taktikam budur. Aparın yerinə qoyun. Baxacaqsınız harda rasional, harda irrasional. İndi gözləyin bir dənə yol deyirəm. Açıq bir rasionaldır. Rasionalı 8-ə vursanız rasional alarsınız yoxsa irrasional? Rasyonel. Rasional. Aşağı. Mən 3 böl rasional. Nə alacaqsınız? Rasyonel. Rasional. Rasyonel. İndi Rasyonel. gəlin Y variantına baxaq. Bu müxtəsər bir mod üsulu deyil mi? Alfa minus betanın kvadratı. Rasionalın Kvadratı. kvadratı rasional verəcək də. Özü deyir ki, dilindən ki, alfa çıx betta rasionaldır. Bax burada da alfa çıx betta rasional. Rasionalın üstə 2 gəlsəz rasional alacaqsınız, yoxsa irrasional? Rasyonel. Ay canım gözüm. Rasyonel. Amma burada irrasional. Cavab B variantı. Çünkü A plus beta var. Alfa Ay. plus beta var. Başa düşdünüz? Bəli. İki dənə yol dedim. Ya özünüzdən ədəd qoyub yoxla, ya da ki, bu daha rahatdır. Yaxşı, gəlin indi 11-i özünüz sərbəst edin. Demək, ev tapşırıqlarını mən göz gəzdirəndə səhifələrə baxacağım. Hansıların düşmə ihtimalları var? Sözlüyüz, gedəcək bilgilərə. Yaxşı mı? Yenə gəyib güvənə də baxacaq. Kənar səsləri bağlayaq. Müəllimlərin şu cavabları gəldi müsahibədən. Sabah bilərsiniz məktəbdə. Yani bu məktəbdə çoxdan gəldi. Çıxdı hə vallar. Riyaziyyatçılar Hə, gün. çoxdan. Hə, sabahı gün. Benim akşamı şey. Ben bu 11 hansı kitaptı ki? Bu taze kitapta yok da bu 11'de ben. 2019'lu müəllim. Bizde 2023 2023 değil. 2023'te Mən hansı 19'dan verirəm tapşırıqları. Çünki 23 da? mənim planşetim açmır müəllim. Qapqara olur. Arzu müəllimə. Bu imtihandan kəsilənlərin balı da gəlir. Biz biləcək nə qədər yazmışıq. O gəlməlidir şəxs səhifənizə. Müəyyən müddətdən sonra gələcək. Mənim şəxsi Gəlir, səhifədə var. Məktəbə gəlib artıq Gəlib onların axı. balları. Aha, yaxşı. Gedək. Direktor da baxa bilər səhifənizdən gəlir. Davam edeyim. Bəli, Ha. Ha, Bəli, bəli. müəllimə. Bu Riyazi. hansı kitabdandır? Toplu. Toplu. Fazdır. Poyuz. İrasyonel. İrasyonel ədədlər. Elə Evet. Səhifə 39 40. irasyonel. Ben qabağa atmıştım. İşlədiniz? Bəli. Tamam, telefonumu bir an bura gətir. Mən keçirəm izaha. Deyir ki, beta irrasional ədədlərdirlər. Alfa plus beta cəmi sıfırdan fərqli rasionaldır. Müəllimlər, deyir neçəsi rasionaldır? Bax, alfa üstəgəl beta üstəgəl beta elə rasionalın üstə irrasional gələndə əlbəttə ki, cavab irrasional olacaq. Bu irrasional. Burada da baxın,
5 alfa. Bunu alfanın birini parsalayaram. 4 alfa sökəl 4 beta. 4'ü koyaram şöyle. Düzüm əmrlər. Alfa sökəl beta nədir? Rasionaldır. Rasionalın deməli irrasionalın cəmi bizə nə verəcək? İrrasional. İrrasyonel. Ay yaşa. Sonra müəllimə burada alfa minus beta. Bax ikide de fikir verin. 2 vurulsun. Alfa minus beta. Alfa plus beta. Alfa plus beta rasionaldır. Ama bunun farkı irrasional olacak. Ona göre de bu da gidecek irrasionala. Yaxşı bu birine baxaq. Bu birine baxası olsanız müəllimlər. Alfa, ortak mühazı getirseniz alfa beta. 2 alfa sökəl 2 beta. Düzdür? Evet. Bak alfa ile beta getdi. 2 vurak alfa plus beta. Alfa plus beta da rasyonel olduğuna göre cevap rasyoneldir. Aydın oldu? Bir tane. Bir Ben onu tane. Ay sen. İndi başa düştün mü bunun mağazını? Evet. Birini eşleyelim mi? Rama telefonu ver bura. Telefonu ver. On ikide yedi. Bir tane de birinci. Bence onu tapışan. Yeni. Benim evet onu indi işlemeye verdim ki onu. Aha, ben indi Bel. verdim. İşleyin görün. Ha. Ben bir tane on ikiden işleyelim mi? Böyle, on Bel. görün. Bel. Bel. Ben Bel. Rasyonel oldu. Bu gitti. Bu da bu üçü çıkardı. Başka bir. Her bu da rasyonel oldu. Bu da gitti. Beş. Arzu ben ne olur bir tane sual vereyim. Aha, Bu kesin. dövürde olanlar mermi rasyonel gelir ya irasyonel. Dövrde olan Rasyonel. rasyonel gelir mi? Aha, Ben kesin dövrde. rasyonel gelir mermi. Aha, çok sağ ol. Anne sen ne diyeceksin orada? Çeçay. Aha. Çelik, Gel. çelik. Mermet değil ki. Aha. Aha. Alfa ve beta irrasional ədədlərdir. Ama alfa minus beta sıfırdan farklı rasionaldır. Bak mermer, bunu yazası olsanız ortak məxrəcə. Mən önce bunun temasını tutduz da, düzü. Alfa beta. Bak, üçü çıxardırsınız. Alfa minus beta. Elə mi mermer? Bu ilə bu getdi. Bak, rasionalı 4'e vuranda alırıq nə? Rasional. Düzü? Rasional. Bak, burada alfa minus beta, alfa plus beta. Mermer, bunun cevabı ne olacak? İrrasyonel. Bu da irrasyonel. Bu da irrasyonel. Bize lazım da neçesi rasyonaldır. Bircəciyi. Razısınız? Bir Bir tane. Bak, tanesi. A variantı. bunu yerlerde Beşinci yoklayabilirsiniz. yeri rastlanalım. Bəli, bu da belə. Ya. Ben beşinci yeri rastlanalım. Ne? Beşinci. Yani irrasyonel olmuştu. Niye müəllim? Bak niyəsini deyim size.
Baxın, təzə Bəli, mənfi vuruqlara ayırıram, müəllim. Alfa minus beta, elə. Bu da alfa plus beta. Müəllim, bəli. alfa minus beta rasionaldır, amma bunları toplayanda, iki irrasional toplayanda irrasional vermir mi? Hə? Hazırlandım. İrrasionalı oxuya vuranda yenə də irrasional olacaqsınız. Yəni mənim Hazırlandım. məqsədim orada alfa minus betanı yaratmaqdır. Yaxşı. Gedirik ikinci başlığa. Modul. Modul rahat dərslərdən biridir. Bax, məsəl üçün müəllimlər, dördüncü tip tapşırığı eləyəndə siz bacarmalısınız bunu moduldan çıxarmağa. Bunun işarəsi mənfidir. Çünki 3 minus 10, təsəvvür edin, çoşatda 9 minus çoşatda 10 kimi düşünürsünüz də. İşarə mənfi olduğuna görə bunun qarşısına bir minus atıb çıxartsaq. Olacaq çoşatda 10 minus 3. Düzü? Üstə gələk. Çoşatda 10 Olduğu kim atsın? minus 3. Bu da elə 2 kökdə 10 çıx 6. Bunu bilirdik də hamımız. Hələ problemimiz yoxdur ki. Ben Yoxdur. bilirim. Mənimlə dünən üzrünü sayı şey yazırdım. Nə de onun adı? Minecraft yazırdım bir əlavə eləyəmədim ama eləyəcəm əlavə. Üzr bilirsiniz ki. Müəllimə, bir tane orada bir tane onu izah eləyərdiniz. Mən onu tam başa düşmürəm. Yazıram. Mesajı elə bir əzbərləyirəm. Hansı? Burada yazılı modulda x bərabərdir x-ə. Bax müəllimə. Modulda x bərabər x-ə bu o deməkdir ki, x müsbətdir ki, keyf Mənfi. eləyib rahat çıxıbdır. Düzdür? Burada Necə? yəni x müsbət ədəddir və yaxud da ki sıfırdır ki, özü kimi çıxıb. Əlini qolunu sallayıb çıxıb. Düzdür? Orada Bəli. yazacağımız sıfırdan müsbət sonsuzluğa. Amma burada mənfisi kimi çıxıb. Heç modulda x mənfi x çıxa bilər mi müəllimə? Yox. Onda belə çıxır ki, bax bizim bu Boş x-ə çox oxuma. mənfi Boş çox ədəddir oxuma. ya da yox. Ya mənfi ədəddir ya da sıfırdır. Başa düşürsünüz mü müəllimə? Bəli. Çünki mənfi ilə mənfi Bəli. toplaşır sizə müsbət verəcək. Cavab cücə variantı. Bəli, Bəli. bəli. Onu Bəli, elə. bilmək Dərk lazım. edin. Necə müəllim? O başa düşmədim axı. Müəllim, Modulda. modulda x-dan mənfi çıxa bilər mi? Yox. Düzdür? Amma Yox. bu şərt Bəli. daxilində çıxa bilər ki, x-in özü də hansısa bir mənfi ədəddir. Bax müəllim, minus. Gətirib yerinə də mənfi 4 yazsam, müsbət 4 eləmir mi? Deməli bu hal x-in mənfi hallarında doğru, bir də sıfırda. Cavab olur cücə variantı. Sıfırdan müsbət sonsuzluğa kimi. Mənfi sonsuzluqdan daha doğrusu Boş mənfidən çoxluk sıfıra kimi. lazım. Müəllim, boş çoxluq niyə olsun ki? Ay canım gözüm. Sıfır ola bilməz ki burada cavab. Ben de Memlen'i izah ederiz. Yani direm öylesine boş çokluk lazım. Yani. İzahından sonra bildim. Məsələn, B Hatta. olsaydı müəllimə, modulda x bərabərdir, mənfi 5. Bu boş çoxluqdur. Nətər ola bilər belə? Amma orada Aha, dəyişənlər sağ ol. verirsən, diqqətli olursunuz da. Dəyişəndə diqqət edirsiniz. Yaxşı. Sonra. Bura qədər gəlmişsiniz, düzdür müəllimlər? Bura qədər anlayışım. Bak, burada sizə düşə bilər. Maraqlı sual. 16-cı suala baxın. Bak, bu sual düşə bilər. 16. Yazmışım Yürek cemaat ne yazar? Hele vermemişti ben. Modunu Başlıkta. vermemişti. İkinci başlıkta Vermemişti modunu. ay mermi ikinci başlık değil modu. Yok, o irasyonlar şey, Ha, bu herkesin ikinci modu. başlıkta. Ha, Şunu sözü. Ev yazmıyor yok. işte. Modunu işleyecek. Ha, Eve vereceğim. Size vermemişti. diyeceğim. Yaşı 16'nı yazın. Koyun görün. Eve de ne diyeceğim. Güvenden de bakın. Yazdınız mı annemler? Bəli, yazılıyor. Bak. Başkasının adını yazılıyor. Neden? Bu ifadeni sadeleştirdim. Neden sadeleştirdiniz? A üstü 6. Mermer, ben böyle bir taktik edeceğim. Bu karşıya mənfi tullayaram. Üstə gəl 2A, üstə gəl 9.
Elə? Bəli. Deməli Qarşıdakı bu ifadə belə qarşıdakı. içəri zaten müsbətdir. Elə mi? Burada mənfidir. Mənfidirsə olduğu kimi çıxa bilmir də, əksi kimi çıxır. Elə? Razısınız məndən? Deməli olduğu kimi çıxmır, Bəli. əksi kimi çıxar. Bəli, bəli. A üstü 6, Cavab. D qədər 2, A üstü 4, D qədər 3. Bir. Bax, minus A üstü Bir. 6-dırsa, əslində çıxmalı idi. Plus A üstü 6. Amma burada da minus olduğuna görə işlər çoxdur. Bir. A üstü 6. Bəli. İşarət Çıxmalı idi doğru. plus 2 A üstü 4, amma qarşıda da bir minus var deyə. Minus 2 A üstü 4. Aynen mı? Çıxmalı idi Bir. müsbət 9. Amma burada da minus olduğuna görə çıxdı mənfi 9. Aydınlaşdı mı müəllimlər? Bu ilə bu Bəli, getdi. mənfəli Bu silah ilə bu oldu. getdi. Bu ilə bu getdi. Bu ilə bu getdi. -8. Mənfi 8. Aydınlaşdı mı müəllimlər? -8. İlan olmuşum. Ay yaşayın. Qəşəng. Onu da olardı. Mötezeyi alarsınız. Yani İkinci oradan gördüm de modunda. müəllimə. Oradan təyin edin. Bəli, Yaxşı. bəli. Anam gözüm. Gəlin mənə yazın burada. Deməli nə? Canlı işlətmək başqa bir şeydir. Həqiqətən tapşırıqları. Müəllimlər onda daha yaxşı öyrənirlər. Gəlin 25-i yazın. Bax burada belə sizə düşə bilər. 24 düşə bilər. Tipində də belə deyək. Zaman gələcək deyəcək. 24'ü yazalım. Aha bəli. 24 ve 25 yazın. Bax gələcək deyəcəksiniz ki, biz bunu dərsdə işləmişdik. 25'i ben yazabilmemişim İzah müəllimə. eləyəm. Serdar'ın dönem ahiret ilerler. Çünkü bunu görmüş işte. Biz ben uşaqlar bilir, müəllim Neçəni işləyirdi müəllimə? 25'i. 24, 25 mermi ikisinde. Yazdık mı? Mən keçim mizaha. 24. Hadi mən o kadar hadi çek. Yaxşı. Yox, olmadı. Hadi deyim. Narahat Hadi deyim. Birazdan bu bildirə yenə baxarıq. Sabah həndəsənin anlayışlarına baxacağıq da düzdür. İnşallah. Oldu. Geçebilirsin. Geçen yerine. Geçelim.
2-3 numarasındasın. Ben Bir iki yüz yani defa bu üçüdür. Ay bu mənim. mənfaat elirdi bu. Yox, 24. indi bir dəqiqə qulaq asın mənim. Bak deyir ki, aynen birinin cəmi mənfi 12'dir. Aynen birinin hasılı müsbət 2'dir. Ya bunların ikisi de mənfidir. İkisinin de müsbət olma halı. Birinin müsbət, birinin mənfi olma şansı yoxdur. Niyə? Çünki biri müsbət, biri mənfi olsa, gözəl insanlar. O zaman, deməli, burada bunların hasılı mənfi olardı. Yəni, müsbət olmaz. Elə? Bu hala. Gəl, İndi bunu bilir, mənə kömək eləyəcək harda. Kömək deyim də sizə. Modulda kömək eləyəcək. Bəli, eləyəcək. Müsbət nə çıxış? Müsbət. Görəkdən nə çıxacaq, bilmiyorum. Mənfinə çıxıb qabağa müsbət yazmış. Bilmirəm, müəllimə. Ortaq məxrəcə qəbul. Müəllim izahəsin. A, B kvadratı, müəllimə. B kvadratı minus A, B. İndi mən burada B'ni... Onu yazdığını görə bilir yaxın. Onu göz. Bu da mənim ekranda bir dənə toxunun görəcəksiniz. İndi, ay müəllimlər. B müsbətdir, yoxsa mənfidir? Bax, onu çözək bir dənə. Müsbətdir. B burada, B burada. Müəllim, B burada müsbət deyil, mənfidir. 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 Mənfidir, bax, diqqətli olun, bunlardan biri mənfi. Yəni, burada ikisi də biz bunu çözdük ki, ikisi də mənfidir. Baxın, mən birincidən dedim axı çözümü. A da kiçikdir 0, B də kiçikdir 0. Və biz bu B-ni moduldan çıxanda mənfi kimi çıxardacaq. Aydındır, müəllimlər? Minus, burada da bir minus olduğuna görə plus AB. Razılaşdınız məndən? İndi B-ni çıxarıb tullasam, yerdə qalır nə? A plus B. Buradan da... A, B, A, B kvadrat. Düzdür, B'nin de biri gedir. İndi qulaq asınlar. Açıca gəl, B'ni çevir. Mənfi 12. Mənfi 12. Düzdür. Bu B'nin bu B gedir. Bölünsün A, B. A, B'miz de 2'dir. Mənfi 12 böl 2 edir mənfi 6. Bəli. Məlimə olmaz. O dolda B'ni böyle B kvadratına. Yok yok. Ay mən minatar böləcəksə o B'ni bir çölə çıxartmalı duyursunuz. Məlimə 25. sual. Orada modulda B'ni mənfi 12'ye görə plus elədi. Bəli bəli. Bax buradan mən gördüm ki ikisi də mənfidir. Mənfi ilə mənfinin cəmi mənfi. Mənfi ilə mənfinin hasili müsbət. Aydındır məlimə? Mən oradan çözdüm. Bəli. Bu tiplərdə də sakın düşünməyin ki, A'ya aparım 2 tam onda 5 verim, nə bilim B'yə tutalım 8'də 1 verim. O sizi yorar. Mən bu bərabərsizləri bir-birinə tərəf-tərəfə böləcəm. Bak, gözün qoy bunu səliqəli yazın. Tərəf-tərəfə böləndə işarə itirmək istəmirsinizsə, çarpaz şəkildə bölməlisiniz. Bak, çarpaz bölüm etməlisiniz. 2, kiçikdir A, kiçikdir 3, elə. 6'da 1, kiçikdir B, o da kiçikdir 4'də 1. Bizə lazımdır A bölü B. Yəni, mən bunun aqibətini bilmək istəyirəm də. Mən axı bilmirəm ki, A bölü, yəni B-də açıq 7 işarəsi müsbətdir ya mənfidir. Aydındır mənim mən. İndi bunları tərəf-tərəfə bölsəm, yaranır A bölü B, çarpaz bölürlər. 2-ni bölürlər 4'də 1'ə, eləyir 8. 3'ü bölürlər 6'da 1'e, eləyir 18. Deməli, A bölü B 8 ilə 18 arasında bir ədəddir. Məsələn, 9'dur. Məsəl üçün, ha, mənimlər. Başa çürsünüz da bura qədər. Mənimlər 9, 7 nə verir bizə müsbət? Deməli, onda bu yetimcə olduğu kimi çıxacaq. Bu olduğu kimi çıxdı. Amma 1 çıx 9 mənfi verdiyinə görə bu olduğu kimi çıxmır. Bu çıxacaq belə. A'da bölü B çıx 5 kimi. Aydındır? Ne götürürsün de mənim. Bəli. Buradan da alırıq ki, A bölü B minus 12. Lap ürəyiniz istəsə ortaq məxrəcə gətirərsiniz. B-də A minus 12 B. Razılaşdınız? Hansı variantdaydı bu? Bəli. Yəqin ki, haradasa var bu variant. Budur da şeydə. Bəli, bəli. Baba. Bəli, bəli. 2 A-dır. Məlimə, orada bir dənə var. Bir dənə də A var. Dayandı, mənim. 2 A, bu da 2 dənə də böyük. 12. Hadi budur da, mənim. Budur da, mən A'nın birini yemişəm. 2 A, bu da var. Aynen. B bəndisi, B bəndisi. Hə, şurada. Fusio, fusio. Yaxşı, mənim üçün yazın 26-27'ni. Qəşəng suallardır, hə, işlədiklərimiz. Bəli, bəli.
Mənim 40 tane ədədin ən çox neçə buğdası olar? 40 tane ədədin. Yeteri. 40 tane ədədin ən çox neçə buğdası olar? Öyrətmişdim. Cüt olanda 2 çıxıb 2-yə bölürlər. 19. 2 çıxıb 2-yə bölürlər. Tək olsaydı 1 çıxıb 2-yə bölürlər. Bəli. Ben tek olanda bir çıkıp ikiye bölük mü? Bel bel. Benim o cümlem bir de tekrar edeyim. Ne zaman o iki çıkıp ikiye bölülür? Bir çıkıp ikiye bölürler. Süt olanda iki çıkıp ikiye yazın ki Beş, A 5'ti, bir 10'du değil mi Erma burada da? İzah edeyim mi? Evet. A 5'ti, bir 10'du değil mi? Menfi 10'du bir. Bak, iki ədədin cəmi ne zaman sıfır edə bilər? Ya sıfır, biri sıfırdır. Ya biri mənfi, ya biri müsbət. İkisi de modul olduğuna görə heç vaxt biri mənfi ola bilməyəcək. Deməli, onda belə sıfır ki, x minus A üstüne gəli 3, beraber de 0 koyaram. Elə mi mənim? Buradan x beraber olacaq. Daha doğrusu belə deyim. A minus 3. A beraber olsun x plus 3'ə. Düzü. O bir tərəfdən x üstüne gəldi. 0, 13 beraber de 0'ə. Buradan da 1 beraber olacaq. 13 minus y'ə. Elə mi mənim? Ve biz demir açıq bir. Gəlin x plus 3'dan çıxalım 13 minus y. Minus 13 plus y. Belə bir ifadə yarandı mı gözəl insanlar? Yarandı. Elə? X üstə gəl y'in 5 olduğunu sağ olsun özü verir də. 5 çıx mənfi 16. O da eləyir mənfi 11. Onu niyə çıx? Mənfi 11. Anlaşdınız? Müəllimlər? Menfi 5 almıştım. Yok, x'e göre. A minus 5'er mi son? Ben de menfi 5 almıştım. Öyle bile orada hesapta neyse problem var. Hesapta neyse koy görürüz. Koy bak. Birinde menfi 5 almışam, birinde 25. Gözün. Ben 10 eli rakı. 10 eli. Menfi 10 eli. Sistem kimi alt alta yazın. Sistem kimi. Her tatlısına beraber. Mermin bir tane imkan verin. Koy səhvimi tapım da. Yaxşı, mən eləmişəm səhvi. Koy bak. Bak, x minus a üstə gəl 3 bərabərdir 0'a. Düzü. A bərabərdir x plus 3'ə. Bunu səhv eləməmişəm ki, bu 1. İkinci, y üstə gəl 1 minus 13 bərabərdir 0'dırsa,
Mənimlər buradan B-ni alıram 13 minus 7. Nədə səhv elədim ki? Səhv deyildi mənim o. Düz öyrənmişəm. Biz səhv yazmışıq. Aysa A minus biz B. Biz səhv yazmışıq. Mənimlər A-dan B-ni çıxın. 2 üstə gəl 3. Çıxıram B-ni. 13 minus Y. Razısınız? Buradan da yaranır. 2 plus 3. Hə, mən minus 3 yazmışdım köçürtmədə deyəsən. Minus 13 plus Y. Elə mənimlər? A minus. Aysa hesab zaten. Mənimlə burada x üstə gəl y-in 5 olduğunu verir. 5 üstə gəl 3, çıx 13. Bəli, mənfi 5. Kim mənfi 5 almışsa? Mənfi 5. Mən orada mənfi 3 götürmüşdüm. Yaxşı. Sonra, bu da onun kimi. x minus a üstə gəl 7. Burada da 25-dir mənim. Bərabərdir 0, bilmirəm mənim. Buradan alırıq ki, a bərabərdir. X üstə gəl 7-yə. Bu birinci. İkinci də Y üstə gəl B minus 13 bərabərdir 0-a. Buradan da alırıq B bərabərdir 13 minus Y-ə. Və bizə deyir A üstə gəl B. Bunları toplasaq, mənimlə yaranacaq X minus Y üstə gəl 7 üstə gəl 13. X minus Y-ə də 5 verir, bəli 25 alan mənimləri aferin düşür. Yes, mənimlər. Ay, yaşa. Mən bunu belə almadım. Mənimlə olmazdı. Mən də 25 aldım. Mənimlə olmazdı ki, o modulları belə bir yerdə açaq. Yox, ay, mənimlə bir yerdə harasını açırsınız? Harasını açırsınız? Mən necə aldım, mənimlə. Ay, mənim orada o 27-ni bir də şey eləyədirsə, başa düşmədim, onu yazmamışam. Hansı 27 mənim? Axırıncı. Hansı mənim? 27 haradaydı orada. Mən hər birini 0-a bərabər elədim də orada. Hər birini 0-a bərabər eləyib işlədim. Baxın, hər birini ayrı-ayrı da 0-a bərabər elədim. İfadəni yaratdım. X-dan A-dan B-ni çıxdım mənimə. A-dan B-ni çıxdım, bax bunu aldım. Sadəcə 0-a bərabər edin hər bir. X-ın Y hasildir, yoxsa çıxaqdır ortada. Mənim bax, onu görüm. Çıxaq, mənimə çıxdı. Minus. O da bax. Şərtdə verir də özüm. Mənim həqiqət dəftərin müqayisəsini bildirik də, mənfilərin müqayisəsi, nə bilim, falan. Bunları bilirik, elə. Düşə biləcək ki, nə ola bilər bizə? Bax, mənimə bu ola bilər. 12-13. Buyurun. Bir tane de stop değil. Müəllimə, bu misallardan 100% düşür. Səhv olmasın. Siz yavaş-yavaş izah edin də bunları. Müəllimə, tip olaraq bəli. Fikir vermişsiniz. Hə, çünki səhv olanda adam başa düşə bilmir. Siz yavaş-yavaş deyirsiniz. Mən başa düşürəm. Səhv olmasın. Müəllimə, deyir A kubu vur B kvadratı böyükdür 0.
B kvadratı 100% müsbətdir. Kvadratı da xa. Deməli, orada A da 100% müsbət imiş ki, müsbəti müsbətə vuranda müsbət edib və sıfırdan böyükdür. Gəlirəm ikinciyə. A müsbətdir, 100% bilirəm. Onda belə çıxır ki, C mənfi olub ki, mənfidir, müsbət sıfırdan böyükdür. Mənfidir. Mənfidir. A, C, D, böyükdür, sıfır. Mənlər A müsbətdir. C mənfidir. Onda belə çıxır ki, B də mənfidir ki, mənfi vur, mənfi müsbət. Təzən onu müsbətə vursun, müsbət eləsin. Deməli, B də mənfidir. Öndə A, B, C. Müsbət, mənfi, mənfi. Haradadır? Necə variant? Mənlər 13-də deyir, A bərabərdir modunda. Deməli, A'nın özü kef edib çıxıb. Onda belə çıxır ki, A müsbətdir. Və yaxud da ki, sıfırdır da. Böyük bərabərdir sıfır. Amma necə ola bilər ki, B modul da B-dən kiçikdir. Onda belə çıxır ki, B-nin özü nədir? Mənfi. Aysan. İndi bizə nə deyir? A vur B, kiçik bərabər 0. Deyir, hansı doğrudur? Hansı doğrudur, müəllimlər? Amma burada A-mız 0 da ola bilər də, düzdür mü? A vur B, kiçik bərabər 0. Baba, ya 0-dan kiçik ola bilər, ya 0-a bərabər. Çünki B, biz burada A-nı 0 da düşünə bilərdik axı. Aydındır müəllimlər? Başa çıxdınız mı? Bəli. Bəli, bəli, başa çıxdım. B kiçikdir. B yəni B özü mənfi olub da. Bəli, nətər məsəl üçün 5 modulda 5-dən necə kiçik olsun müəllimlər? Deməli, belə çıxır ki, 5 yox, mənfi 5 imiş də. Bəli, yaxşı. Gəlin, buradan birini də yazaq. Məsələn, 14-ü yazın mənə. Bax, nə tiplər gələ bilər? Mən onları deyəcəm sizə. Yaxşı. Onlar üzərində də gedək. 14. İnşallah müəllimlər sizə kurikulum qrupunu sırf riyaziyyatçılar üçün düşünürəm ki, yanvar. Yanvar yaxşıdır. Yanvarın 1-dən 5-dən bayramdan qaydanda inşallah şey eləyək. Açaq. Ancaq öyrənim çatdıraq siz. Ona kimi riyaziyyatımızı da düzəldərik. Müəllimə 14 ilə 15-ə izah yer söz mən onu yaxşı bilirəm. Hələ 14-24 yazın. Hə, 14-15, 14 ilə 15. Burada müəllimə 14-ə baxaq sonra. Yox, hələ bir ekrandakı 14-ə baxaq, 15-ə baxarıq, problem yoxdur. Bu sırada onu mən yazan mən. Baxarım. Bunu yazın. Hansı yazanmasınız? Mən baxacağım. Hələ danışmayaq, xahiş edirəm. Bağlayın səsləri. Mənimə keçimiz aha. Bəli. Mənimə keçin, amma biraz yavaş yavaş belə deyim, qeydlərimi saxlayaraq bunlar düşür. Baxın, deyir ki, A kubu S üstü 4, kiçikdir 0. Elə. S özünü sığortalayıb. Bilmirəm. Amma müsbətdir də hələ ki. Onda belə çıxır ki, A mənfidir ki, mənfi müsbətə vuranda 0-dan kiçik edib. A mənfidir. A üstü 5 də mənfidir. Onda belə çıxır ki, B də mənfidir ki, mənfi mənfi vuranda 0-dan böyük olub. Elə. Mən bilirəm, B mənfidir. Amma B üstü 8 müsbətdir. Onda belə çıxır ki, C də müsbətdir. Müsbət vurur, müsbət sıfırdan böyükdə xıb. Cavabımız olacaq C variantı. Razlaşdınız? Məlumlar? Bəli, Azim Əlmə. C-nin üstü yedi dövrü müsbət olur mu? Hə, nə məlumdur? Çünki B üstü 8 müsbətdir, düzdür. Müsbəti nəyə vursam sıfırdan böyük olar, müsbətə. Deməli, onda C müsbət imiş. Müsbətə. Mənim belə yazmadım. Mən onda burada B variantı aldım. Bax mən. Burada A mənfi. A mənfidir. Biz nə dedik bə? A mənfidir. Yox, A C müsbətdir çünki üstü cüt dərəcədən deyil. Mən A üstü 3-dür, 8-dür, 3-dür. C müsbətdir. C müsbət olduğunu, C müsbətdir axırıncıdan bildik. Düzü? Biz nə deyirik? B də mənfidir də mənim. ABC-nin sıralaması deyil. Mənfi, mənfi. C variantı. Ha, orada mən mənfi. 24-də nə tələb elədiniz? 24-də gəlin belə edək də.
Mən nə edirəm bunu? Çox hatta 3 üstə gəl bu. Bunun müqayisəsi lazımdır bizə, amma biraz ədəftər. Müəllimə inci min bunları kökünə 2015-i deyib keçərdiniz da. Deyək. Ay ağzı müəllimə. Qaydaram mən. Kök atsaq olar mı? 3-ü ona sorum. Bir dəqiqə müəllimə. Salsam qoy görüm nə alacağam, hələ bir onu fikirləşim. Kvadratda yüklərsə 3 kökdə 2, üstə gələk 3 kökdə 3. Müqayisə eləyin, düzdürmü? Mərmər, çöç altta 89, eləmi? Bax, 9-dan onda 4-ü çökün altta salım. 9, 10'da 4, bu 9, 10'da 4. Düzdü, 16, 36, 37. 88'dan 100%. Ay, sağ ol. Deməli, burada B, C'dən böyükdür. 100%, elə? B böyükdür, C'dən. Ay, sağ ol. B, B'dən C, B böyükdür, C'dən ya A variantıdır, ya D variantıdır. Bunları tulladıq. İndi qalır bu A'nın müqayisəsi. A'da mənimlər 3 kökdə 2. Gəl təqribi hesablayaq da bunu da. 2-dən nə çıxır təqribi? 1, 15, 14, 1 tam onda 4, vur 3. 4 onda 2. 3-dən nə çıxır? 18, 17. 1 tam onda 7, vur 3. 5 tam onda 1. Elə? Bunu da toplayanda 9 tam neçəsə, elə? 9 tam hələ, hətta bundan biraz da çox. Onda belə çıxır ki, A böyükdür B-dən, o da böyükdür C-dən. D variantı, nətər fikirdir? Həlim mər? Dadaş, A B-dən böyük çıxır. Baysa. Sonra. Sonra o çıxır. Əmədi də 15-i də deyim bəyə. Məlumə, bax, A vur B kvadratı kiçikdir 0. B özünü sığortalayıb, amma A 100% mənfidir. Bu birində isə, məlumə, A, əgər A, B-ni ortaq vuruq kimi çıxarsa, nərdə qalacaq? B minus 1 böyükdür 0. Elə məlumə? Böyükdür 0. Deməli, burada A zaten mənfidir. B müsbətdir. Deyim niyə? A mənfidir. B də mənfi olsa, böyük sıfırdan böyük olmayacaq axı. Gördüyün bizə dəqiqə. A mənfidir. B-yə mənfi desək, mənfi vur mənfi. Müsbət. Bəli, A B böyükdür, sıfır olur. O zaman da B də mənfi sayılır. Tək-tək sıfırdan böyük götürdük deyə ona yetərdən. Yox, bizə dəqiqə mənimə bax. A, B kvadrat kiçikdir sıfır elə. Burada A 100% mənfidir. Elə mi? Bə. 100% mənfidir. İndi buradan A, B-ni ortaq vuruq kimi çıxartsam. Elə mənimə. Yerdə qalacaq B minus 1. Böyükdür sıfır. Mən bilirəm ki, A 100% mənfidir. Elə? Mənfidir. Yaxşı, gəl bu B-də böyükdür 1-dən. B, əgər B, yox, mənimə, əgər A mənfidirsə, B böyük 1-dən böyük olsa, mənimə, onda gəlib müsbətə çıxacaq axı. Mənfiyə çıxacaq, sıfırdan böyük olmayacaq. Mən düşünürəm ki, B nə ola bilər burada? B mənfi deyək ki, bu A da mənfi. B də mənfi. Da buranda müsbət eləmir. A, B buranda müsbət eləmir. Əgər A mənfi, bu müsbət eləyir. A da mənfi eləyir. Müsbət vur mənfi, mənfi eləyir. Axı, sıfırdan böyük olmur ki, mənim. Gəlin belə düşünək. A, B kvadratı böyükdür A, B-dən. Düzdü. Belə düşünə bilərəm mi? Belə düşünsəm də B böyükdür. 1-dən çıxır da, mənim. Aynən A gedir. B böyükdür 1-dən. B 1-dən böyük bir ədəddir. Amma B1-dən böyükdürsə alınmaz axı, o gəlib şərti ödəmir. Diyanın bizə dəqiqə çözək. A 100% mənfidir. Düzdür. B-C kiçikdir sıfırdan. B-C, bax bu bizə bir dəqiqə kömək eləyə bilər. Kiçikdir sıfırdandırsa, B əgər mənfi ədəd olsa, B mənfi olsa, C müsbətdir. B mənfi olsa, məsələn mənfi 2, düzdür. C müsbət olsa. Müsbət. Ödür də A vur B kvadratı. A mənfidir. Elə mənimlər. A mənfidir. Mənfi vur B kvadratı. Mənfi. Yox, ödəmir axı. B mənfi olanda ödür axı mənimlər. C mənfidir. C mənfidir.
C mənfidirsə, onda B nədir? B, B müsbət. B, B mənfi deyim mən. C mənfi. B mənfi. Sizin dediyiniz B-nin mənfi olması burada ödəməyəcək. Bax, A, B, minus A bunu yazası olsaq ödəməz. C-miz müsbətdir də müəllim. A, B, C mənfidir də ödəyəcək. A-mız da mənfidir. A-mız da mənfidir. C-miz müsbətdir. C müsbət olacaq. Y variantı bu məncə. Bax, B minus, B minus C kiçidir, sıfırdır. Nətər ola bilər B minus C bölü sıfır olsun Ayməmə. Y variantı nətər ola bilər ki? C-ni müsbətdir. C-ni müsbətdir. C müsbətdir, B-miz mənfi olanda kiçik olurdu. Məlim, bu kitabın cavab kartı kimdəsə var. O B variantıdır. Mən fikrimcə. Baxın, baxın. Bəli, kimdə var cavab kartı? Baxdın görək. Neçəncə başlıq nə gedir burada? Həqiqətlərin müqayisəsi gedir də. Modus. 15-də verib Y variantı. Y variantı. Bax, yeni. Y variantı nətər ola bilər ay müəllimə? Bax, deyir ki, B. O zaman müəllim, onda B müsbətdir. Ay müəllimə. Nə nədir B müsbətdir? Müəllimə, bəlkə bu vurma işarəsidir. Ay müəllimlər. Hə, vurmadı bə. Biz onu çıx görürük. Məlumlar, bu çıx deyil, bu vurma işarəsidir. Bəli, biz vurma görürük də məlumə olsun. Mən onu çıxma görürəm bayaqdan. Bə, mən niyə demirsiniz? Mən deyirəm, B çıx C, B çıx C deyirsiniz. Hə, hə, hə. Mən ona görə də burada B minus C böyütür 0. Burada B müsbət verir bizə, müsbət. C də mənfidir, aydındır da buradan üşək. C mənfidir. Hı. Onda belə olacaq da, 2 mənfi toqqaşanda müsbət, Y variantı. Mən bunu çıx görürdüm, ona görə getmirdi, hə. Yaxşı, gəlin eləyək. Deməli, burada üçün daha düşə biləsi bir şey. 11-ə baxaq. 11 hana mənim? 11 var burada mənim. 11 elədik də. 11 səhvədə mənim. 42-də. 11 eləmişik mənim. Orada A-nı B-yə böldük, tərəf-tərəfə işlədik. Mən burada A böldük. Hə, bu, bunu deyirsiniz. Hə, bunu yazaq. Bunu yazaq. Bax, sürətləri eyni olub, məxrəzi kiçik olan böyüdür. Diqqətli olun. A plus B minus C-dir. İndi mən 11 dəfəkdir. Diqqətli olun, yazıdıq. Məlumə, incə yazdığımız 15-in cavabı D bəndidir. Siz E bəndini yazdınız. Qeydi məlumə, E çıxıb. Arxada cavab D bəndidir. Qədətlərin müqayisəsi 15-də E məlumə. Mən baxdım, burada. 2019-dur məlumə. Hə, məndə də D bəndində yazdım. Məndə E-dir. 2019-dur sizinki. Hə. On biri yazdıq məlim. D bəndidir. 11. Aha. Deyir ki, məmlər. Görün, nə edəcəm. A üstə gəl B. Bax, məmlər. Minus C. Bunu yaratmaq üçün mən C-ni belə deyək də, bir dənə hər tərəfi mənfiyə vuracam. Mənfiyə vururam. Tərəf-tərəfə topluyuram. Mənfiyə vuranda da bunun işarəsi, bax, beləcə nə dəyişir. Özü sağ tərəfə baxacaq. A üstə gəl B, minus C-ni yaratmadım mənlər. 2-də 1-in üstə 3-də 1 gəlin, oradan da 4-də 1 çıxın. Aydın oldu? Mən 3-də 1 mənfidir. Məlim, 3-də 1 mənfidir. Mənfidir, hə. Bax, yenə gözüm görmədim. 12, bura olacaq 6, bura olacaq 4, bura olacaq 3. Elə, mənfi 12-də 1. Vəsio, minus 12-də 1. Dadaş variantı aldınız mı? Əşən sualdı idi. Bəli. Yaxşı. Yəni, qoy yazaq. Lazım. Deyəsəm, mənim, C-ni bir dənə mənfiyə vurdum, işarəni dəyişdim, tərəf-tərəfə topladım. Basit bir şey olmasın.
Yasin Melime sağ ol. Aha. Çetimiz aha. O birine keçirim daha doğrusu. Bu ne demişti? Hay Allah'ım. Gözüm burada yoxdur maraqlı. Ədədin tam və kəsir səsi. Mənimlə, ədədin kəsir səsi özündən çıxırsan tamına. Bir də var. Ədədin standart şəkli. Standart şəkildə bax, məsələn, 4 vurulsun 10 üstü 7. Bax, bura tərtib deyirlər. Bu hissəyə qiymətli hissə deyirlər. Qiymətli hissəniz hansı aralıqda olmalıdır mənimlər? 1 ilə 10 arasında bir özü daxildir mənim. Biz biri ala bilər. Bəli. Yaxşı. Gəlin eləyək 8-i 11-i 8, 11, 12, 13. 14 də hətta qəşəng sualdır. Görüb bundan sonra neçə başlıq var? Biz yox, bundan da daha qutarırıq. Həqiqətləri gələn dərsə bitirir. Yaxşı mənim. Xeyirli olsun mənimə. İndi bizim bu günə qədər atılan sınaqda arxa fonda mənim adım var idi. İndi baba gün gələn sınaqlarda şu ad qoymayacağım. Atam onları sizə. Mənim salam. Siz ÇSQ üçün 6-cı sinifə nə vaxt yazdırırsınız? Çünki biri təzə keçmişik. 2 düşür o bir aya. Dekabrın axırlarına. Siz nə vaxt yazdırırsınız? Müəllim, bitirdik. Keçəyiz aha. Bəli. Mənimlər hamı bitirib. Bəli, bəli. Bəli. Deməli, baxırıq nəyə? 8-ə. 8-ə. Bax, 3 nə bilim nənə? 3 tam %13. Elə? 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. 10 üstü 9. Razısınız? Bəli. Bəli. 11-ci sual. Ədədin özündən tamını. Bax, mən sizə 11-ci sual üçün belə bir şey öyrədim. Kök adlı 28 minus 8 elə. Bax, bu 8-i tullayın geçsin. Özündən tamını çıxın. 28 minus 5. Gördünüz? Kök adlı 28-dən təqribi 5 çıxır axı. Özündən tamını çıxın. Bax, bunu tullayanda rahat işləyə bilirsiniz. C variantı. Bax, 12-də də 9-u tullayın. Mənfi kök adlı 29-dan mənfi 5 tam neçəsə də. Mənfi 5 tam neçənin də tam hissəsi nədir? Mənfi 6. Deməli, cavab olacaq 6 çıx 29. 6 minus kökdə 29. Nə tərif çirdi mənimlər? Əla. Onları tulluyuz. Nə tərif mənimlər? Sizə əziyyət edir. Mənim nə tərif edirsən? Bax mənimlər. 10 də elə, bu 10-u tulla. Yadınıza saxlayın, ədədin kəsir səsi nəyə bərabərdir? Özü çıxaq tam.
Məsələn, mənfi 6 tam onda 4'ün tam hissəsi nədir? Tam sözü belə yazılır. Tam hissəsi mənfi 7'dir. Kəsir isə, bax, bu çıxılı belə mörtəcə ilə yazılır. İndi 19'dan təqribi neçə çıxır? 4 tam nəsə. Deməli, kök altı 19 minus 4. Gördünüz, D variantı. Yəni, bunu tullayın, sizi incitməsin. Məsələn, 14-cü suala baxın. Bax, bu 9'u tullayın. 17 çıxır. 17 çıxır, baba variantı. Aydın oldu? Bəli. Maşallah, yaxşı gəldik. Qəşəng gəlmişik. Yazın mənə 17, 18. Burada 18'i izah edin. 18'i. Nəsə verirəm bu evdar. İndi işləyirsiniz. 17-18 buyurun. Maşallah, həqiqədən də yaxşı gəldik. Elə mi? Mənlər ayın, istəyirəm bazar günü sizə ümumi sınaq göndərim. Bəli. Göndərim. İstəyin PDF versiyasını atın. Ya da ki, sabahdan atın. Birinci gün. Yox, beşinci gün atın. Kopyalayın. Amma bazar günü oturun işləyin də. Vaxtınız olanda. Çünki bazar günü çox adam yola da çıxmır. Axarda kisəri kopya eləyəcək onları. Testin üstündə işləyin ki. Məlim, PDF formasında göndərsəz orada, məsələn, özüm üçün ballarımızı da öyrənsək, elə düzəldə bilərsiniz mi? Var, eləsi də var, məsələn. Eləsə olsa, məlim, maraq üçün deyirəm ki, görək nə qədər balımız olur. Mənimə salım. Kesəqələrimizdən hazır olan var. Kesəqə nə edir bu buraxılışdan? Bir tənə də stop deyin. Sen de stop deyin.
Değersizde. Aha, Çetin. Evet. Deyir ki, deməli, çarx hissəsi bu ədədin əksi olan ədədin hasilini tapın. Mənimlər, bunun kəsr hissəsi, bir dəqiqə, mən sizə deyim, ədədin kəsr hissəsi ilə. Kökatda 35. Düzdür mü? Minus. Kökatda 28. Elə mi? Evet. Bunu Ayrı ayrı necə? ayrı ayrı temelini tapıp bilemiyoruz. Yox, indi buna Eksik. baxın. Bunun eksine vururuz. Yox. Deyir, ədədin kəsr Evet. hissəsi ilə məlum ədədin kəsr hissəsi elə bunun özünü verəcək. Bunu Bəli, özüdür. Özüdür Özüdür. ben. Bəli, özünü verəcək. Neyim niyə? Bax, niyəsini deyim də sizə. 35-dən təqribi çıxır. A, 5 tam nə bilim nəsə. Elə. 28-dən də 5 tam nəsə. Beş Tam tane. hissələrini çıxanda elə böyle özü qalır da. Düzdür. Deməli, onda belə çıxır ki, Dersin. bəli, elə özüdür. Düzdür. Bu ədədin əksi. Məlumə, bu ədədin əksi də Eksik. kökatda 30, beş, belə deyək de, belə bir şey olacaq. 28 sıfır Belə olacaq. Bak, kökatlıdır. bunun əksi olacaq. Kök altında 2, 7, minus kökdə 35. Nə tər fikirdir? Həmənimlər, əksi də budur da. Geçecek. 5 nə? Neçe köşten? 2, Mənim 2 2. kökdə 7 çıx 35-də əksi olur. Hə? Bel. İndi bunun hasilini tapırıq da. Bel. Vurub atmalıyıq müəllimlər. Vurub atanda, yəni bir-bir çox ədədi kimi vurub atacağım. Başqa bir çarəm var mı mənim? Yoxdur. Yoxdur. Vurub atası olsanız 2 vuraq. Kök altında 35 vur 7 düzdür müəllimə? 35 vur Tamam. 7'den 5 çıxacaq. 5 kalacak 7 çıxacaq tölə. Belə. Çıxılsın 35. Bunu buna vuranda 35. Çıxılsın müəllimlər 2 kökdə 7'nin 2 kökdə 7'ye vuranda neçə edir? 28. Belə. 28. Sonra. Sonra nə qalır əlimizin altında? Tamam. Hı? İki kökte Hə, 2 kökdə 7 7'nin 35 oldu. 35'e vuranda düzdür. 2 kökdə 7 vurulsun. 35'i yazıram 5 vur 7 kimi. Elə. Yenə buradan da vurulur. 14. Toplamda olur 28 dənə. 28. Kənar səsləri bağlayın. Ne ben 28 kökdə 5. Kənar səsi bağlayın. Minus 63. Gördünüz? Cücə variantı. Həmənmir. Cücə. Bəli. Cücə. Aysa. Oy. 28'den sonra orada ne yazıyor? Çıxılsın. Mən vurdum açtım bunları heç nə. Bax bu gördüklərinizi vurdum 2 kökte 7 vurursun, 35'i de 5 açtım. vurursun. Bu heç nə müəllimə. Bax belə düşünün də vurdum açtım çox hədli kimi. Bu rahat hesablar. Çok Mən vurub açamırsınız. Açtım. Açabilirim. Evet. Açıldı. Bak burada da kök altı 30. Bunu vurursunuz. Kök altı bu ədədin əksi. Bu ədədin əksi olacaq 3 kökdə 3 minus kökdə 30. Vur at. Ehtiyac var həllə. Hayır. Hayır, mən Yəni başım. bu Rahatdır. tiplərdə başa düşdünüz ki, kəsr hissəsi elə özünü vermişdi. Yaxşı. Yani. Görün indi saat neçədir? Hələ 14 dəqiqəmiz var. Sual seçə bilərik. Müəllimə orada bir söz deyim. Müəllimə, Aris müəllimə başlayayım. Deyim mamı. Kökatda neçəydi? İki kökatda 7 yox. Onun əvəzindən kökatda 28'i de vursaq birbirine. Eyni Aysa, mən cevabı onu da alırız. kökün altına qaytarıb salıram. Size eyni şey demem. El eləsi daha yaxşı bu dəfəri ya. Müəllimlərə maşallah üzr müsahibə balları gəlir. Allah sizə də qismət eləsin. Amin Minay inşallah. Hə, şeydir, çıxsa bu cür bu şeyləri. Ballar da verilib. Ben ikiye bakırım. Deyəcəm müəllimə səbirli olun. 20'ni yazın Yani burada. 21'i yazın. inşallah. 20-21. Tarılaşacağız qalın. Güzel. Hazırlayın. A moduldadır 20'de.
Mənim bu tam cəbri ifadələrdəndir. Hı-hı. Aha. Bəli, elə yazmış. Heç gözəl insanlar qutardı. Bu da belə. İnşallah müəllimlər 9 illik sınaqları bitsin. Mən atmışam qrupa. Digər müəllimlərdən kim buraxılış sınaqları 9-cu sinif işləmək istəyirsə güvənin. Müəllimlərə desin paylaşılsın. 1-3-5 gün orta qrupumuzla biz 1-2 günə buraxılışın bütün testlərini qutarırıq 9 illiyin. Sonra mən müəllimlərimə 9 illik ümumi bir dənə sınaq göndərirəm ki, 9-cu sinifi tam əhatə edən daha güclü. Onsuz da 20 dənə var da güvənilsin deyilə müəllimlər. Mən gün orta qrup hansı deyirsiniz saat 6-dakı? Hə, aysa, hə. Gün orta da yaxşı mədəsində, nəysə. Onu qutarırıq və müəllimlər mənə hesabat verəcəklər. Baxacaq ki, biz 9-cu sinifi tam yaxşı biliriksə, deməli bizim 25-30 balımız qarantilidir. Həqiqətən 9 illik mükəmməl bilən müəllim 25-30 sualını yazacaq. Bu bir reallıqdır müəllimlər. Belə, inşallah ki, müəllimlər, o qrupla o doktorandan sonra o qrupla biz sıfırdan yenə başlayacaq. Orada nə edəcəyik? Toplu güvən və əlavələr. Kimdir rəisəsə həmin qrupla gələcək təkrara. Və mənim növbəti bir qrupum açılacaq. Bir də yəqin ki, indi baxacağım kütləyə, yəqin ki, yanvara ya dekabra açılacaq. O qrupda açılsa, o sizi orada təkrara çağıracaq. Yaxşı müəllimlər. Yəni siz müəllimə süz belə elədikcə, süz belə elədikcə o biri hazırlıq müəllimlər də onlar da başlayırlar belə. Hə, tək eləsinlər aydın. Müəllimə gedə nə yazacağıq biz? Allah onlara nə qədər eləsinlər? Allah müəllimə. Aydın. Nə qədər eləsələr də sizə çatmazlar, maşallah. Çatamırlar, çatamırlar ama müəllimə nə elədiyini başlayırlar oğruyu biləməyə. Hə, eləyirlər, laf yaxşı. Yəni, Allah onlara insaf versin ki, o aldıqları o pul var, onun haqqını ödəsinlər. Bu müəllimlər kəsiliblər, yazıqdılar. Vaxt ayırmaq lazımdır işləmək. Bax, keçən illəri biz görürdüz də gecə gündüz işlədik. Şükür Allaha ki, nəticəmiz də möhtəşəm möhtəşəm oldu ya. İnşallah biz də yaxşı olarıq. İnşallah yaxşı olacaq müəllimlər. Sadəcə mən deyənləri eləyin. Vallah billah 9-cu sinifə ən büyük sualda yaxşı bilsəniz 25-30 sualınız qarantilidir. Və mənim sizə İnşallah. Bu həftə atacağım sınaq. Keçən il mənim sertifikasiya müəllimlərimin işlədiyi sınaqdır. O sınağı işləyəcəksiniz, video izah da var. Amma ruhdan düşməyin. Bir şey var ki, müəllimlər, sizin sertifikasiya bu ilki imtihanınız kəsilən müəllimlər ki, onlarınkından rahat olacaq. Və sizə Allah qoysa ayın ortalarına bir dənə də elə sınaq hazırlayacağım ki, sırf sertifikasiya 2025 modelində olsun. Yəni sizin işlədiyiniz model 2024 modeli olacaq. Yaxşı? Olur müəllimlər? Amma siz kəsilənlər modeli rahat olurdu. Kəsilənlər mən qalanlar var ya, məzuniyyətdən qaydanlar. Onlar bir yerdə olacaq görən. Onlar məzuniyyətdən bir yerdə olacaqlar. Müəllimə ilə evə nə deyirdiniz? Səviyyəmiz eyni olacaq, görəsən. Bax, bizim daha məzuniyyətdən qayıdmışam. Mixtilərlə, onlar çox güman ki, yox, məzuniyyətdən qayıdanlar sizin kimi gəlib imtihan verəcəklər. Onlar amma ki, bu miqdən gedən, ola bilsin, onlar miqdən gedənlərlə verə bilərlər. Miqdən gedənlər var, miqdən gedənlərin sertifikasiyası biraz hardasa çətin olacaq, baxarsınız. Amma siz kəsləndirmədə sizinki, mən keçən illərinə proqnoz qoymuşdum, boş yerə danışmırdım da, bəzən yaşayanlar var ki, adam danışa bilmir. Amma mən keçən illə demişdim, mənə bəzən sual işlədəndə deyirdə, bu nədir, asandı, bu nədir, filandı, amma mən hər cür sual işlədirdim. Yadınıza gəlirmi, mən sizə deyirdim, bu. Nə qədər mənə zəhlər vurdular ki, ay müəllim, ehtimalda nə dediniz düşdü, nə bilim, filan şeydə nə dediniz. Siz nə dediniz, onlar idi, bəli. O suallar, onu halbuki heç bir təlimci işlətməmişdi, o şəkilləri. Onları mən kitablardan tapmışdım, mən güya kəşf eləmişdim, yox. Valla heç mənim. Müəllim, indi bizə də işlədərsiz, nə müəllim olaraq. İnşallah, var müəllim, belə şəkillər var idi. Nə bilim, nə ki, İnşallah, müəllimlər, yaxşı olacaq. Amma bir dənə çalışın, öz üzərinizdə çoxlu işləyə bilərsiniz. Kimin problemi varsa aşağı siniflərdə, xahiş edirəm, 5-ci sinifdən heç o 9-a qədər güvənin sinif testləri var. Götürün onu işləyin, görün nələr öyrənəcəksiniz, nələr, nələr. Hamısını yaydan işləyin. Biz onları işləmişik, indi o biri müəllimlər üçün deyirəm. Siz qazandınız, siz uddunuz, yaydan gəlmişdiniz. Amma bu müəllimlər də dostlar inşallah, hər kəs uğur qazanacaq. Yəni, bir demək istəyirəm ki, kimin ürək istəyir, işləsin. Ürək istəyir, yox, ey müəllim. Müəllim təkcə 9-undur, 5-dən də var mı? Bəli, müəllim, güvənin nəsirləridir. Özə 7-8 manat deyir, 8-10 manat deyirsə. Ey, bir yox, alın.
Bax, nədə problemləriniz var? Özü güvənli bir şey yaxşıdır ki, qaydanı verir, testi verir. Qaydanı verir, testi verir. O sizi çox qabağa aparır. Yaxşı? Getdim müəllimlər. Aydın müəllimə deyil, dizayn müəllimə. Hər sınıf üçün ayrı. Mənim evə nə verdin şimdi? Hər yeni bitirin, gözəl insanlar. Hakiki, bitirin. Yaxşı? Onu belə müəllimə. Bu məzuniyyətdən qaydanlar mikslərlə bir düşə bilər. Hardasa, hə, elə gedəcək olar. Çünki onlar kəsilən müəllim sayılmırlar axı, onlar kəsilməyiblər. Mən də bizim ixtisarlarda belə olmamışdı. Necə? Müəllimə, tam səhvdir. Kəsilənlərlə bir vermişdi. Eyni girmişlər imtahana. Ola bilər, amma bu il nəsə biraz dəyişiklik olacaq müəllimə. İndi baxaq da, deyirlər mikslər. Müəllimə, tam səhvdir ifadələr də ona aid deyil. Yox, yox, müəllimə, həqiqətən işləyirsiniz, topludan qurtardı getdi. Yaxşı, yaxşı. İnşallah müəllimə, görüşərik. Sırf sizin üçün yer saxlayıram yanvar ayına. Müəllimlər, sırf riyaziyyatçılar bəli, üçün kurikulum qrupu. Bəli, bəli, kurikuluma saxlayırıq. Bəli, hamımız bir qrup olaraq elə orada da. Bizi o biri müəllimləri qoymayacağım gəlsinlər, deyin niyə. Onlar üçün başqa. Çünki kimya müəllimi, fizika, informatikaya ayrı qrup atacağım. Bizə sırf ayrı müəllimlər. Biz kəsilənlər elə bir yerdə olaq, bəli. Aynısa, sizə ayrı, çünki sizin situasiyalarınızı da mən riyaziyyatdan danışanda fizika müəllimi orada bezməsinlər, bildiniz mi? Bəli, ona görə. Çox, bəli, bəli. Yaxşı, mənim. Oldu. Sağ olun, sağ olun. Oldu, gecəniz xeyrə qalsın. Xeyrə qalsın.